insanların toyda zəhərlənməsinə səbəb 95% hallarda şəxsi gigiyena qaydalarına əməl edilməməsidir. Bu sözləri Baku City Hospitalın gastroenterologu Türkan Aliyarva deyib. Həkim bildirib ki, ola bilər məhsul təhlükəsizlik göstəricilərinə uyğun olaraq hazırlanıb, amma ictimai iaşə obyektlərində işləyən insanların səhlənkarlığı nəticəsində zəhərlənmələr baş verir. Bütün hallarda, xüsusilə toy məclislərində, restoranlarda, kafelərdə, yas mərasimlərində qidalar hazırlanarkən əllərdə, əşyalarda olan ziyanlı mikroorqanizmlər qidaya düşür və həmin qida isti mühitdə saxlanıldığı zaman bakteriyalar qidalanıb çoxalır. Nəticədə toksinləri, yəni daxilində saxladığı zərərli maddəni qidalara buraxır. Həmin yeməkləri yeyən insanlarda da zəhərlənmə müşahidə edilir. Bunun üçün şəxsi gigiyena ilə yanaşı mikrobların qidaya keçməməsi üçün də tədbirlər görülməlidir. Həkim vurğulayıb ki, zəhərlənmənin qarşısını almaq üçün İkinci vacib məqam bişirilmiş qidanın saxlanma temperaturuna düzgün əməl etməkdir. Zəhərlənmələrin bir başqa məqamı isə ictimai iaşə obyektləri üçün kustar üsulla sərinləşdirici və spirtli içkilər hazırlanmasıdır. Bunların da qarşısı alınmalıdır, deyə həkim bildirib.